Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Meyxanacı Ağamizə ve teleaparıcı Elgiz Əkbər arasında gerginlik yaşanıb. Bakı Vaxtaz haber verir ki, Elgizlə izlə verilişində qonaq olan Ağamizə ve həmkarları növbə ilə şeir səsləndiriblər. Amma verilişin aparıcısı Elgiz meyxanacılardan ikisinə şeir demək üçün vaxt ayırmayıb. Bu da Ağamizəni özündən çıxarıb. O, Elgizə yanlış etdiyini bildirib, istədim efiri tərk edim, amma özümə ayıb bildim. Amma siz düz etmirsiniz. Bu haqsızlıqdır ki, birimiz şeir deyirik, digərimiz demirik. Hamı şeir oxumalıdır. Mən elə bir şey etmərəm, özüm lal olaram, ancaq elə şey etmərəm, deyə Ağamirzə qeyd edib.